Yanvarın 31-də Məhəmməd Əmin Rəsulzadənin ad günündə müxalifətdə olan Müsavat Partiyası və Milli Şura onun anadan olduğu Bakının Novxanı qəsəbəsindəki abidəsi önündə miting keçirib. Miting Azərbaycanın himni ilə başlayıb və sonra müxalifət liderləri çıxış edib. Çıxışlarda Rəsulzadə irsinin Azərbaycan dövlətçiliyinin əsası olduğu və hazırki iqtidarın Rəsulzadə irsinə biganə yanaşması əksini tapıb. Müsavat Partiyasının başqanı Arif Fazılı Rəsulzadənin təkcə Azərbaycan tarixində deyil, həm də Orta Şərqin bir çox xalqları azadlığa nail olmasında böyük rol olduğunu deyib. Bütün Azərbaycan xalqının iradəsi ilə bərpa olunan Azərbaycan Xalq Cümhuriyyətinin, Azərbaycan Demokratik Respublikasının ideyaları yaşamaqdadır. Bu ideyaları biz yaşadırıq. Bu ideyaları Müsavat Partiyası yaşadır. Bu ideyaları Xalq Cəbhəsi yaşadır. Bu ideyaları Azərbaycanda demokratiya uğrunda mübarizə aparan bütün qüvvələr yaşadır. Bu ideyaları Rəsulzadəki elçi-bəyçi qüvvələr yaşadır və bu ideyalar qalib gələcək. Biz Azərbaycanda demokratik bir cümhuriyyəti yenidən bərpa etməyə nail olacaq. Milli Strateji Düşüncə Mərkəzinin rəhbəri Müsavat Partiyasının keçmiş başqanı İsa Qəmbər Rəsulzadə şəxsiyyətini Azərbaycan tarixində həlledici adlandırıb. Biz 1988-ci ildə xalq hərəkətinə başlayarkən, Əbülfəz Elçibəyin liderliyində bu hərəkəti idarə edərkən, bu üç rəngli bayrağı, himnimizi, gerbimizi, başqa dəyərlər, cümhuriyyətlə bağlı başqa dəyərləri cəmiyyətə təqdim edəndə, o zamanki kommunistlər bir müddət müqavimət göstərsələr də sonra tabi oldular. İndi onlar da bu üç rəngli müqəddəs bayrağın altında yaşamağa məhkumdular. Bizim himnimizi öyrənməsələr də, oxumasalar da eşitməyə məhkumdular. Gerbimizin altında yaşamağa məcburdular. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli bildirib ki, Rəsulzadənin apardığı mübarizə Azərbaycanın istiqlalı ilə nəticələnib. Yalnız və yalnız bizim dövlətimizin əsas qurucularından biri deyil, Azərbaycan ideyasının müəllifi deyil, həm də bizim gələcəyimizə işıq tutan daimi yaşar bir liderdir. O, bizləri bu gün də yenidən cümhuriyyət ideallarını dirçətməyə çağırır. Onun varlığı, əsərləri, keçdiyi həyat yolu bizləri təslim olmamağa, inamımızı itirməməyə, mübarizə əzmimizi hər gün artırmağa və Azərbaycan xalqını üçüncü dəfə cümhuriyyətə qovuşdurmağa səsləyir. Milli Şuranın sədri Cəmil Həsənli Məhəmməd Əmin Rəsulzadənin qurduğu cümhuriyyətin nəinki şərq üçün, həm də qərb dövlətləri üçün bir demokratiya nümunəsi olduğunu bildirib. Bugünkü durum necədir? O istiqlal bayrağı ucaldıldı, şərqdə ilk cümhuriyyət, müsəlman dünyasında ilk parlament sistemi və 100 il sonra ailə klan hakimiyyəti. Utanc verici bir hadisədir. 100 il bundan qabaq cümhuriyyət bayrağın ucaldıb dünyaya nümunə verən bir ölkənin səsi bütün korrupsiya rüsvayçılıqlarından gəlir. İndi dünyada hansı rüşvət, hansı korrupsiya qalmaqalın axtarırlarsa Əliyev rejimi onun içərisindən çıxır. Ölkəni bu vəziyyətə gətirib çıxardanlara Azərbaycan Xalq Cümhuriyyətinin banilərindən və Azərbaycan siyasi mühacirətinin liderlərindən olan Məhəmməd Əmin Rəsulzadə 31 yanvar 1884-cü ildə Bakının Novxanı kəndində anadan olub. Rəsulzadənin bir kərə yüksələn bayraq bir daha enməz, insanlara hürriyyət, millətlərə istiqlal ifadələri 20-ci əsrdə Azərbaycan müstəqillik hərəkatının əsas şüarı olub. Bu şüarlar bu gün də aktualdır. Tapdıq Fəradoğlu, Pərvanə Bayramova, Bakıdan Amerikanın səsi üçün.